Son zamanlar geniş yayılmış psixoloji problemlerden biri de məhz depresiyadır. Bəli, depresiya əhval pozuntusudur, ancaq ki, hər insanın əhvalı pozulursa, bu onun depresiyada olmasının əlaməti deyil. Çünki burada müəyyən protokol var, müəyyən müddət var. Əgər bu müddətə qədər insanın əhvalı düzəlmişsə, ondan sonra artıq müəyyən olunur ki, bu insan depresiyadadır ya yox. Psixologiyada adətən bu cür situasiyalarda, diagnostika prosesində, psixoloji testlərdə istifadə olunur. Misal üçün, Beck'in depresiya şkalası var, ondan istifadə olunur. Və digər şkalalar, testlər var ki, depresiyanın olub-olmamasını müəyyən edirlər. Həmçinin orada depresiya yüngüldür, ortadır, ağırdır, onlar ortaya çıxır. Və ondan sonra artıq başlayırlar. Müdaxilə prosesində burada ola bilər ki, tək psixoloq dəstək lazım olsun. Ola bilər ki, bu cür situasiyalarda psixoloqla paralel, eyni zamanda burada həkim, psixiatrın dəstəyi də lazım olsun. İnsan əhvalı zaman-zaman dəyişə bilər. Yəni, olur ki, biz gün ərzində əhvalımızı 2-3 dəfə dəyişir. Olur ki, biz 2-3 gün özümüzü pis hiss edirik. Ancaq bu, depresiyada olmanın əlaməti deyil. Və biz insanlıq, biz robot deyilik, bizim hisslərimiz, duyğularımız var, ətrafımızda baş verən proses və hadisələr birbaşa bizim emosiyalarımıza, bizim əhvalımıza təsir göstərir. Depresiya o zaman baş verir, uzun müddət davam edir. Və bir şey də mən diqqətinizə çatdırım ki, depresiya ən sonunda şəxsiyyətə başlayır. Yəni, depresiyada olub da insan işə də gedə bilər, depresiyada olub da insan ayrı üzvlərindən ünsiyyət tuta bilər. Depresiya maskalanmış formada da ola bilər. Yəni, ilk baxışda bu bilinməyə də bilər. Ancaq insan özünün fərqindədir ki, o həyatdan zövq almır. İnsanlarla ünsiyyətdən qaçır. Heç bir şey onu məmnun etmir. Yalnız tək qalmaq istəyir. Kimisi depresiyada daha çox yemək yiyir, kimisi ümumiyyətdə yemir. Ətrafından ünsiyyəti kəsilir, özünə qapanır. Bir müddətdən sonra işləyirsə, işə getmək istəmir. Ailədədirsə, yer işləmirsə, ailə üzvləri ilə münasibət pozulur. Çünki onlarla ünsiyyət qurmaqdan qaçır və bu da ailə ortamında problemləri yaradır. Və zaman keçdi bu yaxalıqda da depresiya dərinləşib də insanı negativ düşüncələr görüyə bilər, insanın intihar haqqında düşünə bilər, özünə xəsarət yetirmə haqqında düşünə bilər və s. problemlərlə, görəmə problemlərlə yüzləşir bilər. Ona görə də əgər bir insanın özündə bir həftə 10 gün əhvalının pis olduğunu görürsə və bundan çıxa bilmir və çalışır da çıxmaqda çətinlik çəkir, belə halına rastlaşırsa, çox yaxşı olardı ki, bir psixoloji yoxlanış olsun və əgər gərəkərsə, ondan sonra psixoloji dəstək alsın. Çünki həyat keyfiyyəti ən vacib məqamdır. Biz bunu nəzərə almalıyıq. Bizim həyat keyfiyyətimizin yüksək olması üçün buna cavab olan birinci biz özümüzük. Biz nə qədər ki, fiziki sağlamlığın qeybinə qalırıq, bir o qədər də biz psixoloji sağlamlığımızın qeybinə qalmalıyıq. Çünki bizim həyat keyfiyyətimiz daha çox bizim psixoloji durumumuzdan bağlıdır. Yəni, insan var, bir ayıbı yoxdur, ancaq həyatdan çox məmnundur. İnsan var ki, İslamə düşərgəsindədir, ancaq həyat doludur. Ancaq biz görürük ki, insan var, əli-ayağı hər bir şey yerindədir, ancaq həyatdan məmnun deyil. Azadlıqdadır, sanki həbsanədə olmuş adam kimi özünü apar. Niyə bu insanın psixoloji durumu ilə bağlıdır? Ona görə də biz ona xüsusi diqqət yetirməliyik. Və eyni zamanda bizim bir həftə 10 gün əhvalımız pisdirsə və bu bizi arxasıca aparırsa, insan görür ki, artıq əhval pisdir, bu düzəlmir və mən işə getmək istəmirəm, heç kimdən ünsiyyət qurmaq istəmirəm, özünə qapanıram. Bu cür hallarda qeyd etdiyim kimi çox yaxşı olardı ki, ən azından ilkin psixoloji yoxlanış edib özünün psixoloji durumu haqqında doğru, səhih məlumat əldə etsin. Ondan sonra ona dəstək də ola bilərlər, ən azından
Türkçe'ye de verebilenler neler etmeli lazımdı ki hayatını tetkik edip de hayat keyfiyetini kaldırıp hem özü memnun olsun hem de etraftaki insanları memnun etsin.